Sosial müdafiə xüsusi ehtiyatı olan şəxslərin Azərbaycan təhsil müəssisələrindəki əlavə təhsil istisna olmaqla ödənişli təhsilin haqqı dövlət tərəfindən qarşılanacaq. Bölgə TV xəbər verir ki, bununla bağlı təhsil haqqında qanuna dəyişiklik edilib. Qanun layihəsinə Parlamentin Elm və Təhsil Komitəsinin bugünkü iclasında baxılacaq. Qeyd edilib ki, təhsil haqqında qanunun 14.8 birinci maddəsinə əsasən sosial müdafiə xüsusi ehtiyacı olan şəxslərin təhsil müəssisələrində ödənişli əsaslarla təhsil aldıqları müddətdə təhsil haqqı dövlət büdcəsinin vəsait hesabına ödənilir. Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş əlavə təhsilin məzmunu, təşkili və əlavə təhsilin hər hansı istiqaməti üzrə təhsil almış şəxslərə müvafiq sənədin verilməsi qaydasının 8.2-ci bəndinə əsasən yenidən hazırlanma təhsili, təkrar ali, orta ixtisas və yüksək texniki peşə təhsili dərəcələrinin yüksəldilməsi, yaşların təhsili yalnız ödənişli əsaslarla həyata keçirilir və müvafiq maliyyə xərcləri kadrın çalışdığı təşkilat və yaxud kadrın özü tərəfindən ödənilir. Belə ki, sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslər üçün də əlavə təhsil ödənişlidir və onların təhsilinə dövlət büdcəsindən vəsait ayrılmır. Sənəddə qeyd edilib ki, bu xüsusda sözü gedən məsələ ilə bağlı yuxarıda qeyd olunan normativ hüquqi haqlar arasında ziddiyyətin aradan qaldırılması məqsədi ilə təhsil haqqında qanunun 14.8-ci birinci maddəsini dəqiqləşdirmə xarakterli müvafiq dəyişikliklər edilir. Rəna Rövşənqızı, Bölgə TV.